Bugün Çanakkale Zəfərinin 108. il dönümüdür. 1915. ilin bugünü Çanakkale'da elde olunan deniz zəfəri Türkiye'nin geleceği için dönüş nöqtəsi olub. Azərbaycanlı könüllülərin de fədakarlığı ilə elde olunan zəfərlə bağlı Çanakkale'da büyük tədbir keçirilir. Şehirler abidəsi və Səddülbahir qalasında keçirilən tədbirdə Türkiye üzrə xüsus müxbirimiz Ramin Hüseynov da iştirak edir. Axşamınız xeyir Ramin, buyurun, söz sizdədir. Her vaxtınız xeyir olsun. Bəli, Çanakkale zəfəri həm də Türkiyə-Azərbaycan qardaşlığının tarixi bir sübutudur. Belə ki, məhz 1915-1916-cı illərdə Çanakkale'da baş veren bu döyüşlərdə, dəniz döyüşlərində, Çanakkale savaşında Azərbaycandan olan könüllülər də Türkiyənin ərazi bütövlüyü, müstəqilliyi, azadlığı uğrunda öz canlarından keçiblər və bu tarixə, bu qardaşlıq tarixinə, bu azadlıq tarixinə həm şahid, həm də şəhid olublar. Və o şəhidlərimizin ruhu bugün də hörmətlə anılır və Azərbaycanlıların, burada şəhid olan Azərbaycanlıların ruhuna, xatirəsinə ehtimam əlaməti olaraq bugün Çanakkale məzarlığında Azərbaycanlıların şəhidlərinin xatirəsi üçün abidə inşa edilib. Qeyd edim ki, bu abidə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin təşəbbüsü ilə inşa edilmişdir. Abidənin təməl qoyma mərasimi 2022-ci ilin dekabr ayında başlayıb. Bugün isə Çanakkale zəfərinin 108-ci il dönümündə məhz bu məzarlıqda, bu tarixi məkanda Azərbaycan şəhidlərinin xatirəsinə abidənin, inşa edilən abidənin yaxın dəqiqələrdə açılışı olacaq. Qeyd edim ki, abidənin açılışında Azərbaycanın Türkiyədəki səfirliyinin nümayəndələri, səfiri, digər ictimaiyyət nümayəndələri və Türkiyə tərəfdən də olan dövlət nümayəndələri iştirak edəcəklər. Və yaxın dəqiqələrdə həm burada çıxış edənlər, açılışda çıxış edən insanlar Türkiyə-Azərbaycan qardaşlığının bir daha tarixi sübutu olan Çanakkale zəfəri, onun əhəmiyyəti və Azərbaycan şəhidlərinin bu döyüşə, bu qələbəyə verdiyi töhfələrindən danışacaqlar. Hələlik söz bu qədər, söz sizdədir və sonda onu da qeyd etmək istədim ki, bu sujet haqqında, bu tarixi hadisələr haqqında daha geniş materialınıza akşam 9 efirində baxa bilərsiniz. Hələlik bu qədər. Təşəkkür edirik, çox sağ olun.